Kanalımızda hər dəfə vətən müharibəsi qazilərimizi və ya şəhidlərimizi anırıq. Bu dəfə də daha bir şəhidimizi xatırlayacağıq. Vətən müharibəsinin Mixaylo ləqəbli Şuşa Fatihi, xüsusi təyinatlı qüvvələrinin giziri Mehdi Şüxəliyev, qələbəyə saatlar qalmış şəhid olan igidimiz, şəhidimizin anası Şəlalə Şüxəliyeva yazır. Bir gün zəng vurmuşdu. Dedim, can bala, heç bu yay sən dincəlmədin, elə hey təlimdə oldun. Sənin üçün bağladığım kompotları içmədin. Mehdi kompotu çox sevirdi. Amma o yorğunluğunu heç bildirmədən, nə olub ay mama, gəlib içəcəm deyə gülümsədi. O səs hələ qulağımda qalıb, amma zalım müharibə imkan vermədi. Qeyd edək ki, Mehdi Şüxəliyev Şuşada yaralı döyüş yoldaşlarını xilas edərkən yanına düşən minatan mərmisindən yaralanıb. Bir gün yaralı qaldıqdan sonra qələbəyə saatlar qalmış şəhidlik zirvəsini ucalıb. Şəhid Mehdi Şüxəliyev 7 noyabr 2020-ci il tarixində Hacıqabul rayon qəbirsanlığında dəfn olunub. Ruhun şad olsun, şəhidim.